Salam əziz oxucular. Sizə Azərbaycanın uca dağlar qoynunda yerləşən, səfalı təbiətə və zəngin maddi tarixi irsə malik olan Gədəbəy rayonundakı Çuruqlu qalası haqqında məlumat verəcəm. Çuruqlu qalası Gədəbəy rayonunun Qala kənd və Miskilli kəndlər arasında Sıldırım qayalığının zirvəsində yerləşir. Azərbaycanın xalq qəhrəmanı Çuruqlunun adı ilə bağlı qalalara Şəmkir, Gədəbəy, Tovuz və başqa rayonların ərazisində rast gəlmək olur. Əsasən 16-cı əsrdə inşa edilmiş Çuruqlu qalalarının ümumi cəhəti onların hərbi strateji baxımdan uca əlçatmaz yerlərdə tikilməsidir. Çuruqlu qalaları özünə məxsus memarlıq xüsusiyyətlərinə malikdir. Gədəbəy rayonunda Sıldırım qaya üzərində ucalan möhtəşəm Çuruqlu qalası strateji baxımdan olduqca əlverişli yerdədir. Qalanın qərb tərəfi Sıldırım qayalıqdır. Qala divarlarının eni 1 metrə yaxındır. Müdafiə məqsədi ilə inşa olunan Çuruqlu qalasının yeraltı gizli yolu ilə gizli su xətti çəkilmişdir. Saxsı borularla çəkilən su qalanın içərisində inşa edilmiş ambara daxil olur. Oradan isə yeraltı borular vasitəsilə Miskinli kəndinin içindən keçən çaya tökülür. Rayonda Çuruqlunun adı ilə bağlı zağa, dərə, qalaça, qaya və xalq arasında bunlarla bağlı çoxlu əfsanələr mövcuddur. Bəzi məlumatlara görə Dördtər kəndi yaxınlığında Çuruqlu qayası vardır. Rəvayətə görə Çuruqlu həmin qayada gəzərək düşmən mövqelərini nəzarətdə saxlayırmış. Həmin ərazidə Çuruqlu yarğanı olduğu da deyilir. Rəvayətə görə Çuruqlu qayadan qıratın belindən düşdükdən sonra keçdiyi yarğandır. Tarixi qaynaqlarda Çuruqlunun tarixi şəxsiyyət olduğu bildirilir. Xalq qəhrəmanı Çuruqlunun adına çoxlu dastanlar, opera yazılıb, filmlər çəkilib, şeirlər, mahnılar qoşulub. Gədəbəy rayonunda turizmin inkişafı məqsədi ilə Çuruqlu qalasına 22 iyul 2019-cu ildə yol çəkilib. Yolun uzunluğu 740 metrə yaxındır. Bəzi tarixi mənbələrdə Çuruqlunun daimi yaşayış məskəni olan Cənlibel qalasının Naxçıvanda yerləşdiyi bildirilir.